Keyf çəkəm. Keyf çəkəm. Hərəni 5 gün, 3 gün sonra da çıxıb gedir. Qalanlar da elə. Bu qıraqdan gələn keyf çəkir, düzdürmü? Hə. Bəs bu yerli cəmaət keyf çəkə bilirmi? Bu yerli cəmaət tabi keydən inişi lavra ilham gəlmişdi. Bütün qahrayında olan milisiya, saldat. Həmi toqulub orada iclas elədi, kəntin başında iclas elədi. Dedi, ha, bu Qahrayının ülüsü kəntidir. Ha, buradan kətin. Bu tərəfi meşə, tərəfi də şeylax. Ha, qaz istik. Qaz. İndi qazı da çəkiblər, 10%-dən 5% işlətmiş. Həmi portu çıxıb gedibdir o yana, bu yana işin dərin dalınca. Nə Şahdı, Sabrabad, Axdı, Dağıstan, maldarıqla əlaqə saxlamışam. Cavanlar da ata-anaya xəcalat vermən, elə həl Bakıdadır, Moskovadadır, Zəxətala, Bələşən, o illərdə. Çoxdur, uzaqdan gelib ev tikənlər var, istirahata gelənlər çoxdur. Geçən yerlərdir də.